salgındaki de döyüşlerde şehit olan Nurlan ve İntiqam kardeşleri. 2017-ci ildə Nurlan haqqında sırf anası Ziba xala və atası Bayram dayı ilə evlərində görüşərək yazı yazmışdım. Əlavə olaraq da Orxanın atası İngil tərəfdən də uzaq qohumluq var. Heç bir qismət olmadı İntiqamın toyuna gitmək. Ölkədə değildim deyə noyabrın 7-sindən İntiqamın şəhid olma xəbəri gəlmişdi. Amma dəqiq deyil. Ailəsinin də xəbəri yox idi deyə ancaq yaxın ailəvi dostlarında soruşa-soruşa qalmışdı. Hamı deyirdi, bir ayə yaxındır zəng eləmir evə. Sulluq acı oldu. Dünən səhər ailəyə xəbər gəldi və intiqamı nəşi götürülüb ailəsinə təhvil verildi. Nurlanın yoxluğu ilə hələ də barışmayan Zibə xala intiqamda nə edəcək? Bunu düşünmək belə istəmirəm. Məkanları cənnət olsun. Nurlanın intiqamını qardaşı aldı. Onun da intiqamını bizim incit oğullarımız aldı.